Salam hörmətli izləyicilər, hörmətli 9-cu sinif şagirdləri. Bu gün 10.06.2020 tarixində keçirilmiş, yəni dünən keçirilmiş, deməli, buraxılış imtahanının ikinci mərhələsinin suallarını sizin üçün izah etməyə çalışacağam. Yəni demək olar ki, bir növ elə də çətin bir şey yox idi. Gözlədiyimizdən asan testlər olmuşdu 9-cu siniflər üçün. Təbii ki, 11-ci siniflər üçün hardasa normal idi buraxılış imtahanı, amma 9-lara bir balaca daha asan düşmüşdü deyə bilərik. Başlayaq birinci sualdan, yəni 31-ci sual. Eni 6, uzunluğu 8 olan, deməli düz baxımın perimetrini istəyir. Perimetr bərabərdir 2 vurax A plus B düsturuna görə 6 üstünə 8 gəlirəm, vururam 2-yə. 2, burada 28. 32-ci sual, B kvadrat üzeri 6B, çox ədlisini vuruqlara ayırın. Ortak vuruq kimi B-ni çıxartsam çölə, çərdə qalar B plus 6. 2, burada Y variantı. Uzunluğu 12 pi santimetre olan çevrenin diametrini tapın. Bilirik ki, yəni diametr deməli, çevrenin uzunluğundan pi qədər, pi dəfə daha doğrusu, az olur. Yəni pi'ye bölsəm kifayətdir. Burada başqa bir şey ehtiyacı yoxdur. 12 olur. 12 pi bölək pi, bərabər 12. Digər tərəfdən 34, yəni bu da adi tənlikdir. 3 vurax x çıxaq 4, bərabər 2x çıxaq 1 tənliyini həll eləsək. 3x çıxaq 12, bərabər 2x çıxaq 1. Tapsam ki, buradan 3x çıxaq 2x bərabərdir. 12-ni mənfi 12-ni sağa keçsəm, 12 çıxaq 1 olur. 3x-dən 2x çıxdım, x. X bərabərdir. 12-dən 1 çıxdım, 11. 34-cü sualda Y variantı. 35-ci sual. O mərkəzi çevrədə, deməli, bucaq DSB bərabərdir, 15 dərəcə verir. Bizdən nə istəyir? Bucaq DSA. Hər halda şəkildə görürsünüz bucaq DSA-nı. Mən bir şey demək istəyirəm. Burada nəyi bilmək lazımdır? Deməli, diametrə birləşən, yəni daxili bucaqdan söhbət gedir. Daxili bucaq əgər diametrə söykənirsə, yəni hər iki deməli, iti bucağı hər iki iti bucağı əgər diametrlə əmələ gəlirsə, burada belə bir şey var. S bucağı 90 dərəcə olur. Və yaxud belə yadda saxlayın, diametrə söykənirsə, yəni bu cür az sadə. Olur C bucağı 90 dərəcə. 90 dərəcə burada və DCB bucağı da 15 dərəcədir. Bizdən nə istəyir? DCA. 15-in üzərinə 90 gəlsən 105 dərəcə. C variantı 35-ci sualda. 36-cı sual. X plus Y bərabərdir 2,5 və verir. 6X plus 6Y üstə gəlir 12-ni tap. Aha. 6X plus 6Y ifadəsindən 6-ını çıxarsam çölə qalar nə? X plus Y plus 12. X plus Y'nin qiymətini aparıb yerinə qoysam. Yəni onlar orada nə? 6 vuraq 2,5. Üzərinə gəlirəm 12. 6-nı 2,5-ə vurdum. Deməli 15. Üzərinə 12 gəldim. 27. 36-da Y variantı. 37-ci sual. Avtobus deməli 24 km yol getdikdən sonra yolun üstə bir hissəsi qaldı. Qalan yol neçə kilometrdir? Yolun üstə bir hissəsi qalıbsa, gedilən hissə nə qədər idi? Üstə 2. Bəs kilometrdə nə qədərdir? 24. Yəni biz tapmalıyıq hansı ədədin üstəki hissəsi 24 kilometrdir. Ki buradan bütöv yol tapaq. Taparıq ki oradan 24-ü 2 ilə x-lər aparsam 12, 12-ni çıxarsam 36. Bütöv yol 36 olduğuna görə 36-dan gedilən yolu çıxıram, qalır deməli. Yəni 36 çıxaq 24 bərabərdir 12. A variantı 37-ci sualda. 38-ci sual. Bərabər yanlı bucağın deməli təpə bucağı 70 dərəcədir. Onun oturacağına bitişik bucağı tapın. Oturacağına bitişik bucaq bilirsiniz ki, bərabər yanında bərabər olur. Yəni, oturacaqdakı bucaqlar bərabər olur. Və təpə bucağı 70-dirsə, üst bucağın daxili bucaqların cəmini bilirik, 180-dir. 180-dən çıxıram 70-ni, təpə bucağı qiymətini çıxıram. 110 dərəcə, 110-da bölürəm 2-yə, 55 dərəcə. 38-ci sualda. 39-cu sual, kök altı 34 ədədi hansı iki ardıcıl natural ədəd arasında yerləşir? 5 və 6. Çünki 5-in kvadratı kök altı 25 yaza bilərsən, əslində 5-i. 6-ın da isə 6-ın kvadratı 36 olduğu üçün kök altı 36. Ki, buradan 5 və 6 arasında yerləşdiyi məlum olar. Və 40-cı sualda, deməli, 2 qat bərabərsini verib, 8 kiçikdir 2x-dən, o da kiçikdir. Kiçik bərabər daha doğrusu 2x-dən, o da kiçik bərabərdir 18-dən. Bərabərsinin neçə natural həlli var? Aha, burada biz x-i tapmalıyıq. X-i tapmaq üçün 8-ə bölürəm 2-yə, 18-ə bölürəm 2-yə. Yəni 4-dən x qalır ortada, 4-dən böyük bərabərdir və 9-dan kiçik bərabərdir. 4 və 9, amma hər ikisi daxil olmaq şərti ilə. Əgər mürtəzədə göstərə bilsəydik, kvadrat mürtəzə olurdu bu. 4 və 9, 4, 5, 6, 7, 8, 9, 6 dənə C variantı 40-dan. Məxrəcdə 42 olan neçə düzgün kəsir var? Yenə
Sadə suallardan biri. 42 olan təbii ki 41 dənə düzgün kəsr var. 42-ci sual 70 ədədinin 20% faiz bölməsindən ən sadə variantını demək olar salıblar. 70 ədədinin 20% 70 vur 20 bölək 100. Ki burada 14 A variantı 42-ci sualdan. Qonşu bucaqların bir digərinin 2 dəfə çoxdur. Qonşu bucaqların cəmini bilirik. 2 180 dərəcədir. X üstə gələk 2x bərabər 180, 3x bərabər 180, x bərabər 60. Kiçik bucağı istəyir bizdən 60 dərəcə C variantı 43-də. 44-cü sual sadə vuruqlarının sayını istəyir burada. Aha, sadə vuruqlarının sayını istəyir. Sayını istəyirsə əslində burada 48-i bir sadə vuruqlarına ayırarsa olsak, deməli 48 2-yə böldüm 24, 2-yə böldüm 12, 2-yə böldüm 6, 2-yə böldüm 3, 3-ü də çox böldüm 1. Sayından söhbət gedirsə 5 dənədir. Yəni 4 dənə 2, 1 dənə 3. Əgər ümumiyyətlə, yəni neçə sadə vurğu olduğunu soruşsaydı, neçə müxtəlif daha doğrusu, burada J 2 dənə olardı. Ki burada yəqin ki B variantı 44-cü sualdır. 45-ci sual x² çıxart 4x çıxart 5 bərabər 0. Tənliyinin böyük kökünü tap. Bunu diskriminant yaza bilərik. X²-ı hə, vietnə də yaza bilərik, diskriminant yaza bilərik. Yəni kim necə istəyirsə yaza bilər. Əslində burada köklər görünür, amma yenə də diskriminanta gedək. X kvadratı deməli çıxart 4x çıxart 5 bərabər 0. Diskriminant bərabərdir 16, üstə gələk 20 bərabər 36, x1 2 bərabər 4. Deməli plus minus 36-dan 6 çıxsa 4 plus minus 6. Aha, bölə 2. 1 olur 5, 1 olur deməli mənfi 2, mənfi 1. Böyük kökün soruşur 5. 45-də D variantı. Və 46-cı sual A 37. Aha, 3 rəqəmlədə hansı qiymətə 9-a qalıqsız bölünür? 9-a qalıqsız bölmə əlamətini bilirsiniz, rəqəmlərin cəmi gəlir. 3-ə bölünür, 9-a bölünürsə, yəni üstə 9 kimidir, ona görə yəqin ki üstədim. 9-a bölünürsə, burada deməli A 37 10 18 olmalıdır. Yəni ana yerinə 8 B variantı 46-cı sualda. 47-ci sual deməli 12 tam 1000-də 345 ədədini onda birlərə qədər yuvarlaşdırın. Onda bir olması üçün, yəni onda birdən sağdakına baxırıq, yəni sonrakı ədədə baxırıq. 4 sonrakı ədəd 4 olduğu üçün burada nə olur? 12 tam elə 10-da 3 üstə olaraq qalır. B variantı 47-ci sualda. Çoxluqlar bölməsində yenə asan tərzə deyə bir dənə sual salıblar. A çoxluğu verir 12, 32, 36, 44. B çoxluğu verir 24, 28, 32, 36. Əgər burada kəsişməsini istəyirsə bizdən, yəni kəsişməsi bilir ki, ortaq olanların seçib yazırıq ki, burada ortaq olan nə var? 32 var, 36 var. 32, 36 C variantı 48-ci sualda. Hipotenuz 28 və katetlərindən biri 16 olarsa, düzbəxtli sualın digər katetini tap. Yəni, Pifagor teoremine görə A kvadrat plus B kvadrat bərabər C kvadratı, yəni katetlərin kvadratları cəmi verməlidir. Hipotenuzun kvadratını, kvadratını. Ki, buradan aparıb yerinə yazsam, hipotenuz 20 olduğu üçün 20-nin kvadratına çıxmalıyam digər katetin kvadratını. 20-nin kvadratı olur, deməli, 400, 400-dən çıxıram, 16-nin kvadratı 256. 144 eləsin bu. 144-dən kök 12 çıxır. Digər katet 12, B variantı 49-dan. 50-ci sual. 4x çıxaq 13, kiçik bərabər kiçikdir 3-dən, üzr istəyirəm. 4x kiçikdir 16-dan, x kiçikdir 4-dən. Mənfi sonsuzluq 4, C variantı. 51-ci sual. Deməli qarışıqlı əks ədədlər düzlüyünü göstər ki, burada B variantı işarəcə bir-birinin əksi olan ədədlər. 52-ci sual. A nöqtəsi verir 2, 5 nöqtəsi. Y bərabər kx plus 1. 1 funksiyasının qrafiki üzərindədirsə kanı tap. Bilir ki, deməli, verilən nöqtədə birinci x-in qiyməti, ikinci yerdə duran y-in qiymətdir. X-in yerinə 2 yazıram, y-in yerinə 5 yazıram. Olur nə? 2x plus 1 bərabərdir 5, 2x bərabər 4, x bərabər 2. A variantı 52-ci sualda. 53-cü sual. Deməli, sistem tənlik verir. Tənliklər sistemindən x, y karşısını tap. Ki, biz bunu tərəf-tərəfə toplasaq, 2x bərabər 6 olur, x bərabər 3 olur. Deməli, x apar bir yerinə qoysam, y bərabər 2 olur. Hasil isə 6 A variantı. 54-cü sual. X kvadrat çıxaq 2x plus 1, bölə x çıxaq 1. Ki, burada məlumdur. Yuxarıdakı, deməli, x çıxaq 1-in hədd kvadratıdır. Aşağıda x çıxaq 1. 1-i geçsin, yuxarıda 1-i qalsın kvadrat olduğuna görə
x xaf 1 54'te B variantı. 55. sualda düz xat üzerinde 4 nokta qeyd olunursa neçə parçalanır? Yəni 4 nokta qeyd olunursa 5 parçalanır. 4-ün üzerine 1 gəlirəm. 56. sual 55'te B variantı oldu. 56. sual x beraber 5 olarsa mod x modulda daha doğrusu x çıxalı 12 ifadəsinin qiymətini tapın. Aparıb birbaşa yerinə yazıram. 5 çıxalı 12 olur mənfi 7 modulda. Ama moduldan sonra 7 çıxır. D variantı 56'dan. S nöqtəsi AB parçasının D nöqtəsi isə AC parçasının orta nöqtəsidir. DC bərabərdir. 7 olarsa AB parçasının uzunluğunu tapın. Deməli D əgər AC-nin orta nöqtəsi isə deməli burada 7-7 olur. Digər tərəfdən S də AB-nin orta nöqtəsi isə AC 7. Bu tərəf 7 olursun. 14-14. Cəm olur 28. D variantı 57'de. 58. sual müxtəsər bulma düsturudur. A kvadrat çıxaq B kvadratının düsturunun açıqını bilirik. A çıxaq B, A plus B olduğu için. Deməli, kök altı 7 çıxaq 2, kök altı 7 plus 2. Yəni kök altı 7'nin kvadratı olsun 7. 2'nin kvadratı 4. 7'den 4 çıxdım. 3. Y variantı. 58. Y variantı. 59. sual. Deməli, bucaq burada B'ni verir 90 dərəcə, yəni düz bucaqlı üçbucaq olduğunu deyir bizə. Və S'ni verir 40 dərəcə. AD tam bölən olarsa, AD tam bölən, aha. AD tam bölən, A bucağın neçə dərəcədir? 90'a 40'ı çıxıram, 50 dərəcə. Və tam bölən olduğu üçün, deməli burada 50'ni bölməliyəm 2'yə. Nə qalır? 25. 25 DAC bucağı və S bucağında neçə vermişdim? Deməli 40 dərəcə. Bizə hansını istəyirdi tapın? A bucaq AD-sin, yəni D-ni tapacaq. Bu bir tərəfdən AD-sə həm 180 çıxaq, 25 üstə gələk. 40 dərəcə, yəni 180 çıxaq 65, o da eləsin 115. C variantı 59-da. 60-cı sual bizə verilən deməli A çıxaq 2 bölək A bərabər 4 və istənilən A kvadrat üstə gələk 4 bölək A kvadratı. Ki burada ne edirik biz? Verileni, istənilini daha doğrusu saxlayıram kənarda. Verilənlə işimizi görürəm. Olur nə? Hər tərəfi kvadratı yüksəldirəm. A kvadratı çıxaq, 2 vuraq A. Vuraq 2 bölək A. Üstə gələk 2-ci kvadratı, yəni 4 bölək A kvadratı. Bərabərdir 16. 4-ci kvadratı 16. Aha, oldu nə? A kvadratı üstə gələk 4 bölək A kvadratı. Bərabərdir 16. Üstə gələk solda nə almışdıq? 2 vuraq A. Vuraq 2 bölək A. Alar buradan ixtisar geçsin. Yəni 4 almışdıq. Mənfi 4 sağa keçəndə müsbət 4 olmuşdu. 2 16 üstə gələk 4. O da 20. 60-cı sualda D variantı.